خوش گلسن وطنم ای بلن اید درگی ای خوش گلسن وطنم دلی حسرتیم لنی کبرلدی بایال آوری Bala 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 yerdim her yer Ey bela ben bilirem yerdim her yer Eğer onlar insan kimi duyalım Dağı düzeyim Ele düğüm yeyi dağı türden Anemle sen yeyin razı çekme Salam əziz dinləyicilər, hər birinizi salamlayıram. Axırıncı həftəmizdə, 7-ci həftə mana dəstək olan hər bir insanları, dostları, başqa müsbirlərimiz olmaqla hər kəs salamlayıram. Sözlər görkəmli şairimiz Məmməd Aslanındır. Bilənlər bilir, 1970-ci ildə 2-ci Dünya Müharibəsindən sağ-salama çıxıb gələn İsmail Nəcəfoğluna yazır. Yazır ki, Haydi dərcim, xoş gəlmsən vətənə. Həsrətindən kövrəldi mi dayalar? Mən bilirəm yerli dibli əriyər, əgər onlar insan kimi duyalar. Elə qoy
gelsin ey gece yarın. Amel ayıhında ey yar gördüm ayar. Oyandım ey gece yarın ay. Var vətən üçün təşnədir. Qərib öldü, kövrək göylər çişinədir. Yad ölkədə varlı olmaq heç nədir. Öz elində nökər olan bəy olar. Allah hər kisinə rəhmət eləsin.